Nizami Gəncəvi, Yaralı bir uşağın dastanı. Azadə böyümüşlər cərgəsindən bir uşaq, 2-3 həmyaşı ilə çölə çıxdı kefi çax. Elə ki, yola düşdü bu uşaq, birdən-birə yürərkən ayağı sürüşdü, dəydi yerə. Elə bərk yıxıldı ki, sındı birdən ayağı. Qırılmışdı çox yaman varlığının dayağı. Uşağın yaşıtları batdılar bundan qəmə. Hey, çarə axtardılar bu qəmə, bu matəmə. Onu sevən bir uşaq dedi, çarə var gerçək, gəlin onu quyunun lap dibində gizlədək, ta ki bir gündüz kimi olmasın aşikar bu sir, atasından xəcalət çəkmək yaxşı deyildi. Oradakı uşaqlardan uzaq görən bir nəfər, şikəst olmuş uşağın düşməni idi müxtəsər. Bu halı ölçüb biçdi, sonra düşündü biraz, öz-özünə dedi ki, bu sir gizlində qalmaz, mən ki həmin uşağın bir düşməniyəm demək. Bu işi eşidənlər yəqin məndən biləcək. Uşağın atasına gedib tez verdi xəbər. O da gəlib oğluna çarə gördü bir təhər. Hər kimdə ki vardısa ağlılıq cövhəri, o bacarır hər işi, parlar onun gövhəri. Fələklərin bəndini açar ancaq o qoçaq, ki basa bilsin onun başına bir gün ayaq. Fələyin az çoxuna göz yuman gündən bəri, Nizaminin işləri keçmişdi fələkləri.